Bismillahir Rahmanir Rahim. Əziz izləcilər, sizləri İmam Zeynelabidin əleyhissəlamın məvludu münasibəti ilə təbrik edirəm. İmam Zeynelabidin, yəni möminlərin zəynəti, abidlərin zəynəti, bir ləqəbi İmam Səccad əleyhissəlamdır. Yəni səcdə edən, daha çox səcdə edən İmam Zeynelabidin yeganə imamdır ki, Həddi buluğ yaşında Kərbəla fəciəsinin öz gözləri ilə görmüşdü, yaşamışdı. Yeganə imamdı ki, qalbi şəhadət eşqi ilə alışıb yansa da, şiddətli xəstəlik ona bu şərbəti içməyə icazə verməmişdi. İcazə verməmişdi ki, imamət onun nəslilə davam etmiş olsun. İmam Zeyniləbidin Kərbəla imtahanından sonra Yenə də imam olaraq bütün bəşəriyyətin, yəni müsəlmanların müşgüllərinin həlli ilə məşğul idi. Baxmayaraq ki, bəni Ümeyyə hökumətinin təziqləri möhkəm idi. Baxmayaraq ki, bəni Ümeyyə qorxusundan cəmiyyətin imamət məktəbinə münasibəti bir mənalı dövr idi. Baxmayaraq ki, ətrafda imamət məktəbinə peyğəmbər xanadanına xəyanət görülürdü, amma yenə də öz vəzifəsini icra etməkdən əl götürmürdü. Yolunu azmış insanlara doğru yolu göstərirdi. İmamət məktəbi həmişə insanlar üçün bir nümunə olub. Yolunu azanlara yolunu göstərib. İstər bu yol azğınlığı, adi həyatdakı yol azğınlığı olsun, istər etiqaddakı yol azğınlığı olsun. Rəvayətlərdə yazılır ki, bir nəfər həcc ziyarətinə gedirdi. Deyir ki, Carvan yoldu ç bir xeyləq yol gedəndən sonra bir düşərgə yerində mən yatıb yuxuya qaldım. Carvan getdi. Oyananda yolu itirdiyimi gördüm. Bilmədim hara gedəm. O sonsuz səhralarda getdim, hansısa bir istiqamətə getdim. Axşama yaxın bir ağac gördüm. O ağacın altına sığındım, pənah apardım. Gün batmışdı, gecə idi. Cəhranın qorxusu, qaranlığı, bir y yandan yol itirməyin, bir y yandan ağibətimin necə olmaz olacağı, narahatçılığı bir y yandan məni dəhşətə salmışdı. Bu zaman gördüm ki, bir nəfər cavan oğlan göründü gözümə. O ağacın altına çatanda ağacın altından bir bulaq qaynadı su çıxmağa başladı. Həmən şəxs cavan ordan o su ilə dəstəmaz alıb ibadətə başladı. Elə şövqlə, elə eşqilə, elə xozu və xoşu inən elə e, ürəkdən ibadət eləyirdi. Allah'a elə zikrə, elə dua eldiyidi ki, elə bil Allahla danışırdı. Üzbə-üz durub danışırdı. O eşqin emandır o vaxta qədər belə bir namaz qılan görməmişdim. Ənəki namazını bitirdi, üzünü mənə çevirdi. Falan, hansı günahın sahibi sən ki, yolunu itirmisən? dedim, cəban, həccə gedirəm, həcc yoluna gedirəm, günahlardan tövbə eləməyə gedirəm. Dedi mənimlə gəl. Əlimdən tutub getməyə başladı. Elə sürətlə gedirdi ki, elə bir yer bizim ayağımızın altında hərəkət eləyirdi. Şəbəyə yaxın Məkkəyə çatdıq. Məkkənin qapısını mənə göstərib dedi ki, "Get Allahla munacat ilə, istighfar elə, Kəbə ibnini ziyarət elə." Əlini əlimdən buraxandan sonra soruşdum ki, soruşdum ki, "Ey cavan, sən kimsən? Sənə and verirəm bu Kəbənin sahibinə kimliyini mənə de." O da indiki and verirsən, mən İmam Zeynel Əbdüləh əleyhissalamam. İmam Zeynel Abid, Abidin Əlidə İslam bütün yolunu azmışları yoluna qaytarırdı. İmamət məktəbi yəni bu. Bu gündə hər kəs yolunu azıbsa, imamət məktəbinə üst tutmadan yolunu tapması qeyri-mümkündür. Bu gün 73 firqiyə ayrılmış İslam dünyası həqiqət yolunu, peyğəmbər İslamını tanımaq istəyirsə, imamət yoluna İmamət məktəbinə üst tutmalıdır. Hidayət gəmisi olardı, hidayət çırağı. Olardı. İmamətsiz həqiqəti tapmaq qeyri-mümkündür. İmamətsiz İslamı, Ə, İslam'a gələn, İslamda olan insanlar İslamın zahirini görəcəklər, dildə olan İslamı görəcəklər, əmel İslam görməyəcəklər. Baxın, bu gün nə qədər insan var, bismillah, elhamdülillah, maşallah, inşallah deyirlər, amma əməllərində bütün günahlara mürtekib olurlar. Və insanlar da baxırlar ki, İslam budusa, müsəlman budusa deməli belə olmaq lazımdır. Amma imamət məktəbində kəlamla əmal eynidir. Əməllə söz eynidir. İmamət məktəbi bunu bizə öyrədir ki, əməllərimizlə dediklərimiz eyni olmalıdır. Həqiqi İslam budur. Zahiri İslam isə qalan 72 firqədir ki, bu gün dünyanı basıb amma həqiqi İslamdan xəbər yoxdur. Həqiqi İslamdan xəbər yoxdur deyə bu gün zalim müsəlmanlara zülm eləyir və müsəlmanlar onun qabağında susurlar. İmamət bizə həqiqi İslamı öyrətdi. İmam Zeynel Abidin də bu imamət məktəbinin zinətidir. Allah bizləri dünya və axirətdə o həzrətdən ayırılsın. Assalamualeykum və rahmetullah.